Amerika Birleşmiş Ştatlarında İsrail ve Filistin tərəfdarları arasında toqquşma baş verib. Bu həftə Yaxın Şərqdə baş verən şiddətli hücumlardan sonra Amerika Birleşmiş Ştatlarının New York şəhərində İsrail ve Filistin tərəfdarları arasında toqquşma baş verib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, New York polisi bir-birinə fiziki güc tətbiq edən qrupları ayırmağa çalışıb. Qeyd edilib ki, Fələstini dəstəkləyən daha böyük etirazçı qrup küçələrə çıxaraq yürüyüş keçirib. Təhlükəsizlik tədbiri olaraq İsrailin şəhərdəki konsulluğunun işçiləri evlərinə göndərilib.